İndi isə biz MİQ test toplusu, EREM nəşriyyatı Azərbaycan dili test toplusundan 20-ci tapşırığa baxaq. Uyğunluğu müəyyən edin. Cümlə üzvləri arasında şəxsə görə uzlaşma əlaqəsi var. Aydınlama adamın öz ağlını istifadə etməyə cürət etməsidir. Burada uyğunlaşma var, yəni uzlaşma var. Xəbərlə mübtəda arasında uzlaşma əlaqəsi var. Biri götürəcəyik, biri olmayan cavablarımızı çıxacaq. Buraları dağıdan mənəm. Deməli, xəbər şəxs əvəzindən ifadə olunduğu təqdirdə uzlaşma əlaqəsi pozula bilər. Ona görə də uzlaşma əlaqəsi pozulub, biz ikinci cavabları zaten çıxarıq. Cavab qalır B variantından D variantı. Cümlə üzvlüyünün ifadə vasitəsi tərkibində uzlaşma əlaqəsi var. Söz birləşməsinə baxırıq ki, mənim əziz dostum söz birləşməsi arasında uzlaşma əlaqəsi ola biləcəkdir. Amma bizdən cümlə üzvü soruşursa, burada söz birləşməsi xitab mövqeyində çıxış etdiyi üçün cümlə üzvü deyil. Ona görə mən 3 olan cavabdan çıxıram. Cavabım qalır 1-4. Gəlin 4-ə baxaq. İndi yolumuzun üstündə daha maneə olmayacaq. Yolumuzun üstü söz birləşməsi arasında uzlaşma əlaqəsi var. Çünki 3-cü növ təyini söz birləşməsidir. Cavab 1-4 B variantı.